Salam xanım, tanış olmaq olar. Və salam da. Getdik. Salam tanış, xanım olmaq olar. Bir günlük kişi olsaydın nə edərdin? Bir günlük kişi olsaydım, nə bilim maraqlı sualdır, amma ağlıma heç nə gəlmir. Bəs sən nə edərdin? Mən olsaydım Ata başını vurmuş ha. Başın sağ tərəfi yoxdur, it günündən baş. Ay Allah neyləmisən sən? Arxa qapısını yolda düşüb, Tapa bilmədim artıq. Pox oğlum, pox. Anan aton yoxdur, bu nə bit fasondur. Sən nə üçün özünü yetim yüsür kimi aparırsan? Çörəyi ver yetimə. Əlini soxsun. Yığlar məni boğaza. Vallahi qız olmaq çətin deyə. Vallahi inansa kişi olmaq da çətin deyil, bir şey deyil. Əşi nə danışsan, elə bilsəm kişi olaraq qalardım. Nə Spike, mən iki, mən geyəm. Hala geydi bu. Üzr istəyirəm, mənə saatı deyə bilərsiniz. Üzr istəyirəm, mənə saatı deyə bilərsiniz. Okey, getdik. Salam əleykum. Üzr istəyirəm, mənə verə bilərsiniz. O xasiyyəti ağırtdı özün bilirsə, başa düşməyəcək məni. Sən icazə al da nə olar? Hara gedirsən? Montenegro. Ay balam, ora haradır? Zorlayarlar səni orada. Yatmısan fil qulağında. Dur oğlunla maraqlan da. Neqrların yanına getmək istəyir. Nə neqras? Mənə deyir Montində neqrların yanına getmək istəyirəm. Dur oğlunla maraqlan. Çağır küçüb neqrlarla başlamısan indi. Çağır o.